Ünvanlı dövlət sosial yardımı verilməsi və verilməsinin dayandırılması nə zaman mümkündür? Ünvanlı dövlət sosial yardımı ayda bir dəfə az təminatlı ailənin yaşayış yeri üzrə banklar vasitəsilə ödəniş kartı ilə ödənilir. Ünvanlı dövlət sosial yardımı almaq hüququna baxılması zamanı ailənin tərkibi, əmlakı və gəliri haqqında məlumat verilmədiyi və yaxud tam və ya düzgün olmayan məlumat verildiyi aşkar olunduqda ünvanlı dövlət sosial yardımının verilməsi həmin gündən dayandırılır və həmin ailə bir il müddətində sosial yardım almaq hüququnu itirir. Ünvanlı dövlət sosial yardımının verilməsinin dayandırılmasına səbəb ola biləcək hallar baş verdikdə ünvanlı dövlət sosial yardımı alan ailə bu barədə elektron formada VMTAZ-a və ya DSNF-nin rayon şöbəsinə 5 iş günü müddətində məlumat verməlidir. Misal, ünvanlı dövlət sosial yardımı təyin edilmiş ailə aşağıdakılar barədə məlumat verməlidir. Ailə üzvlərindən hər hansı biri kredit götürdükdə, işləyən ailə üzvlərinin əmək haqları dəyişdikdə, işləyən ailə üzvlərindən hər hansı biri işdən çıxdıqda, işləməyən ailə üzvlərindən hər hansı biri işə düzəldikdə, uşaq doğulduqda, ailə üzvlərindən hər hansı biri vəfat etdikdə, ailə üzvlərindən hər hansı biri digər ünvana köçdükdə, ünvanlı dövlət sosial yardımı təyin edilmiş ailələr arasında mütəmadi monitorinqin keçirilməsi, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin nümayəndələri tərəfindən şəhər və rayonlar üzrə seçmə qaydada monitorinq keçirilir. Əgər Nazirliyin nümayəndələri tərəfindən ünvanlı dövlət sosial yardımının verilməsinin dayandırılmasına səbəb ola biləcək hallar aşkar edildikdə, həmin ailəyə təyin edilmiş ünvanlı dövlət sosial yardımı dayandırılır və ailənin ünvanlı dövlət sosial yardımının alınması üçün müraciət etmə hüququ bir il müddətinə məhdudlaşdırılır. Ünvanlı dövlət sosial yardımının dayandırılmasına səbəb olan hallar baş verdiyi tarixdən sonra ünvanlı dövlət sosial yardımının artıq ödənilmiş hissəsi Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin büdcəsinə qaytarılır. Qeyd edək ki, hər bir rayon, şəhər üzrə ünvanlı dövlət sosial yardım alanların sayısı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin saytında yerləşdirilir.